Mənim Azərbaycanda qanunsuz ovla məşğul olduğu deyilən ərəblərlə hər hansı tanışlığım yoxdur. Onları tanımıram. Bu, mənim haqqımda yazılan növbəti uydurma xəbərlərdən biridir. Bu sözləri ötən gün Fövqəladə Hallar Naziri Kəmaləddin Heydərov Azərbaycanda qanunsuz ov edən ərəblərin onun qonaqları olması barədə iddiaları cavablandırarkən deyib. Kəmaləddin Heydərovun məlum açıqlamasının üstündən heç 24 saat keçməmiş, sosial şəbəkələrdə onun dünənki açıqlamasını təksib edən fotolar yayılıb. Araşdırmaçı jurnalist Cavanşin Həsənlinin son paylaşımında Qax rayonunun Acınohur ərazisində qanunsuz ov edən ərəblərlə illər öncə çəkdiyi fotolar yer alıb. Jurnalist paylaşımında yazıb, bunlar 2015-ci ildə gəlib, yeyib, doyub gedən ərəblərdir. Ərəblərin yanındakı isə Kəmaləddin müəllimdir. Statın sonu.